Vətəndaşlardan hədəqorxu ilə pul tələb edən baş redaktor və müxbir həbs edilib. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən bildirilib ki, Real Media Az internet saytının baş redaktoru Ramin Qurbanov, özünü qəzetlərdən birinin müxbiri kimi təqdim edən Xəyyam Qurbanlı Daxili İşlər Nazirliyinə vətəndaşlardan daxil olan çoxsaylı şikayətlər əsasında saxlanılıblar. Fakta görə Cinayət Məcəlləsinin hədəqorxu ilə tələb etmə maddəsinə muvafiq olaraq hər iki şəxs barəsində polis idarəsində cinayət işi qaldırılaraq sədilib. Hazırda cinayət işi üzrə istintaq hərəkətləri davam etdirilir. Onların əməllərindən zərər çəkən başqa şəxslər varsa, polisa müraciət edə bilərlər.